Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Qabil Hüseynli, artıq İrəvanın Qarabağdakı separatçılarla təmasları və onlara dəstəyi Azərbaycanın daxili işlərinə qarışmaq kimi qiymətləndiriləcək, Paşinyanın sülh müqaviləsinə imza atacağı şübhə doğurmur məlum olduğu kimi. Son Praqa görüşündə rəsmi Bakı və İrəvan qarşılıqlı formada bir-birinin ərazi bütövlüyünü və suverenliyini siyasi bəyanatla qəbul edib. Görünən budur ki, iki ölkə arasında münasibətlər ilin sonuna qədər müəyyən dərəcədə yoluna qoyula və regionda əməkdaşlıq mühiti yarana bilər. Ancaq bu prosesə əsas maniyə Rusiya və onun izləyəcəyi siyasətdir. Rusiyanın proseslərə hansı formada müdaxilə edəcəyi yəqin ki, yaxın dövrdə ortaya çıxacaq. Aspolitika Info bu mövzunu sabiq dövlət müşaviri Professor Qabil Hüseynli ilə müzakirə edib. Praqada baş tutan Azərbaycan, Ermənistan, Fransa və Avropa İttifaqı Şurası rəhbərlərinin müzakirələrini necə qiymətləndirirsiniz? Gözləntiləriniz nədən ibarətdir? Mənim zənnimcə Praqa görüşündə irəliyə doğru addım atıldı. Düzdür, bu bütövlükdə prosesin nizama salınması demək deyil. Amma Azərbaycan 44 günlük müharibənin nəticələrini siyasi baxımdan qəbul etdirə bildi. Üstəlik, Qarabağın dağlıq hissəsindəki məsələlərin də Ermənistana aidiyyəti olmadığı siyasi bəyanatda vurğulandı. Ölkə prezidentinin dediyi kimi, Qarabağın dağlıq hissəsində yaşayan ermənilər bizim vətəndaşlarımızdır və onlarla indiyə qədər qeyri-formal danışıqlar aparmışıq. Bundan sonra da danışıqlar başlayacaq. Söhbət artıq tezliklə onların Azərbaycan cəmiyyətinə inteqrasiya olunması məsələlərinin müzakirəsinə başlanmasından gedir. Mənim qənaətimcə bu istiqamətdə atılan addımlar uğurlu ola bilər. Əks təqdirdə Azərbaycan vətəndaşlığını qəbul etmək istəməyən şəxslər özlərinin yaşayış yerlərini dəyişmək məcburiyyətində qalacaqlar. Bu mövzuda həm ölkə prezidentinin bəyanatı, həm də Ermənistan baş nazirinin Praqa görüşünə getməzdən əvvəl sülh müqaviləsini Qarabağsız bağlamaq lazım gələcək fikri göstərir ki, Ermənistan Qarabağla bağlı siyasi və mənəvi məsuliyyəti üzərindən götürür. Bundan sonra Qarabağın separatçı hissəsi ilə təmaslar, ona göstərilən dəstək Azərbaycanın daxili işlərinə qarışmaq kimi qiymətləndiriləcək. Azərbaycan isə xüsusilə dinç mülki əhalinin indiki həyat şəraiti ilə müqayisədə daha yüksək yaşam şərtlərinə təminat verməklə paralel bu qeyri-formal danışıqları sürətlə davam etdirəcək. Ermənistan indiyə qədər 10 noyabr üç tərəfli razılaşmasında, 11 yanvar üç tərəfli bəyanatında, eləcə də Brüsseldə keçirilən görüşlərdə əldə olunan razılaşmaları pozaraq üzərinə götürdüyü öhdəliklərə əməl etməyib. Bəs Praqa bəyanatından sonra analoji hal təkrarlana bilərmi? Vəli Nikol Paşinyan daxili proseslərdə Qarabağ klanı, Daşnak Sütyun partiyası və buna bənzər digər siyasi qruplaşmaların ciddi siyasi təzyiqi altında işləyir. Amma o, sülh müqaviləsi imzalamaqda israrlıdır və özünün dediyi kimi, bu yolda ölümünü gözə alaraq addımlar atacaq. Əslində müəyyən addımlar da atıb. Mənim zənnimcə onun sülh müqaviləsinə imza atacağı da şübhə doğurmur. Çünki bu saat Nikol Paşinyan özünün dediyi kimi, əgər 29,5000 kvadrat kilometrlik ərazinin bütövlüyünü təmin edəcək sülh sazişinə imza atsa, bu, onun Ermənistan dövlətçiliyinin qorunub saxlanılmasında ən böyük xidməti olacaq. Qeyd edim ki, Ermənistan Azərbaycanın tarixi torpaqları olan və azərbaycanlıları etni təmizliyə məruz qoyduğu, Xocalı soyqırımı kimi antibəşəri aktlar həyata keçirdiyi ərazilərlə bağlı iddialarını qoruyub saxlaya bilməzdi. Ermənistanda sağlam düşünən insanların bir hissəsi hesab edir ki, bugün əsas məsələ Ermənistanın 29,5000 kvadrat kilometrlik ərazisinin qorunub saxlanmasıdır. Bunun da həyata keçirilməsi sülh müqaviləsinin bağlanması ilə tənzimlənə bilərsə, bu Ermənistan cəmiyyətini məmnun edər. Qarabağın dağlıq hissəsindəki separatçılara gəldikdə, onların öz müqəddaratını təyin etmə, Rus imperiyasının tərkibində yaşaya bilərik kimi iddialarında dəyişiklik yoxdur. Azərbaycan tezliklə orada əhalinin siyahıya alınması prosesinə başlayacaq. Onsuz da Qarabağda maksimum 18-20 min erməni əhalisi yaşayır. Onların siyahıya alınması prosesi keçirildikdən sonra bu insanlara Azərbaycan pasportu verilməsinin perspektivləri nəzərdən keçiriləcək. Sözsüz ki, oradakı ermənilərin Azərbaycan cəmiyyətinə inteqrasiyası prosesi, onların Azərbaycan vətəndaşlığına qəbul edilmələri, orada olan 5-10 separatçının ərazilərdən qovulub çıxarılması, Rusiya sülh məramlıları ilə danışıqlar aparılması və gələcəkdə onların ölkədən çıxarılması ilə bağlı məsələlər Azərbaycan hakimiyyət orqanlarının üzərinə düşəcək. Onlar da mərhələ-mərhələ öz həllini tapmalı olacaq. Aydın məsələdir ki, Rusiya Praqa görüşünün nəticələrindən heç də razı qalmayıb. Əslində Qarabağ separatçılarına Moskvanın təsiri Paşinyan hökumətindən daha çoxdur. Bu baxımdan rusların aranı qatmasını, Xankəndində hansısa ssenarilər həyata keçirilməsini gözləyirsinizmi? Ruslar Praqa görüşünün nəticələrinə çox qısqanclıqla yanaşır.
Bu regionu Ruslar öz arxa bağçası hesab edir. İndi isə sülh yaratma prosesindən kənarda qaldığını düşünür. Bu məqsədlə Azərbaycan və Ermənistan rəhbərliyini Moskvaya dəvət etmək niyyətindədirlər. Yeni müzakirələrin olacağı da şübhə doğurmur. Mənim zənnimcə Ruslar Brüssel prosesinə alternativ ortaya qoya bilməyəcəklər. Üstəlik də Brüssel formatını ABŞ öz himayəsi altına alıb. Rusiyanınsa bölgədəki vəziyyəti getdikcə pisləşir. Eyni zamanda Rusiyanın əvvəlki gücü və qüdrəti qalmayıb. Bəli, Rusiyanın bölgədə Azərbaycan və Ermənistanla danışıqlardan sonra nələr isə irəli sürməsi mümkündür. Bu, daha çox sülh məramlı qüvvələrin qalmasına aid ola bilər. Hər halda nəzərə almalıyıq ki, onlar cəfəng ideyalar irəli sürməyi bacarırlar. Vaxtı ilə İsteriyə mənsubluğu baxımından indi də həmin ərazilər üzərində Rusiyanın müəyyən hüquqlarının ola biləcəyi iddiasını səsləndiriblər. Həmçinin Qarabağda qalan bir ovuc insanın rəy sorğusu gündəmə gətirilə bilər. Hətta kimlərsə qalxıb bu ərazinin Rusiyaya birləşdirilməsi kimi zərərli ideyalar səsləndirilə bilər. Amma bunların hamısı boş fikirlərdir. Necə ki, Ukraynada işğal edilən ərazilərdəki referendum son məqsədinə çatmadı. Üstəlik, dünya tərəfindən pisləndi. Belə bir addımın burada atılmasına isə Azərbaycan yol verməməlidir. Qeyd edim ki, Azərbaycanın Rusiya ilə münasibətləri qaydasındadır. Güman edirəm ki, ölkə prezidenti bu məsələdə Putinlə ortaq nöqtəni tapmağa çalışacaq və buna nail olacaq. Yox, əgər Rusiya öz hikkəsinin arxasınca gedəcəksə, bu zaman ciddi qarşıdurma olacaq və Azərbaycan eləcə də qardaş Türkiyə prosesə daxil olmaqla pozucu niyyətləri aradan qaldırmağa çalışacaq və buna mütləq nail olacaqlar. Praqa razılaşmasına əsasən Ermənistanda Avropanın mülki missiyası qərargah quracaq, 2 ay müddətində burada qalacaq və əsasən sərhəd məsələlərinə dair tərəflər arasında problemləri həll etməyə çalışacaq. Ermənistanda Rus hərbi bazası da var. Ruslar İrəvandakı revanşistlər, eləcə də erməni ordusundakı agentləri vasitəsilə Paşinyan hökumətinə qarşı 1997-ci ildə Levon Terpetrosyanla bağlı gerçəkləşdirdikləri ssenarini təkrarlaya bilərlərmi? Mən belə riskləri gözləmirəm. O dövrdə Rusiya güclü və qüdrətli idi, həm də Ermənistanın başçıları Rusiyanı müdafiə edirdilər. Ondan sonrakı dövrdə erməni parlamentinə hücumda köçəryən Sarkisyan cütlüyünün iştirakı ilə hazırlanmışdı. Rusiya bu proseslərə sadəcə dəstək vermişdi. İndi isə belə bir atmosfer yox dərəcəsindədir. Paşinyan Rusiya ilə müəyyən məsafə saxlamağa, qərbi önümlü siyasət yürütməyə, Rusiyanın Ermənistana təsir rıçaqlarını azaltmağa çalışır. Bu baxımdan ehtimal edirəm ki, Rusiyanın təxribatları daha çox Qarabağın dağlıq hissəsində olan separatçılarla bağlı olacaq. Bu baxımdan Azərbaycan nəyin hesabına olursa olsun Qarabağda proseslərin idarə edilməsini öz əlinə alacaq və bu prosesi uğurla başa çatdıracaq. Ümumiyyətlə, Xankəndi və ətraf bölgələrdə olan separatçıların rəhbərliyində kimin olmasının rəsmi Bakı üçün elə bir ciddi əhəmiyyəti yoxdur. Bu sözləri Yeni Sabah Azı açıqlamasında siyasi şərhçi Elçin Xalidvəli deyib. Politoloq Qarabağ separatçılarının hazırki rəhbəri, Araik Arutyunyanın yerinə Azərbaycana qarşı loyallığı ilə seçilə biləcək bir şəxsin hakimiyyət kürsüsünə əyləşməsindən sonra Bakı ilə Xankəndi arasında danışıqların olub-olmayacağı ehtimalından söz açıb. Məsələ ilə bağlı suallarımızı cavablandıran Xalid Bəyli vurğulayıb ki, separatçıların bölgədəki fəaliyyəti və mövcudluğu Azərbaycan Konstitusiyasına, habelə beynəlxalq hüquq normalarına ziddir. Ona görə də Azərbaycan rəsmi şəkildə həmin separatçı terrorçu qruplaşmanın rəhbərliyindəki şəxslərlə heç vaxt rəsmi və açıq danışıqlar aparmayacaq. Ancaq müəyyən qeyri-rəsmi təmaslar ola bilər. Bunların da məzmunu onu əhatə edə bilər ki, oradakı terrorçular silahlı dəstələrini tərk silah edib Azərbaycan ərazilərini tərk etsinlər. İkinci tələb isə ondan ibarət ola bilər ki, həmin ərazidə yaşayan erməni əhalisi Azərbaycan qanunlarını qəbul etsinlər və yalnız vətəndaşlıq statusu qazansınlar. Bundan sonra isə onlar Azərbaycan cəmiyyətinə inteqrasiya etsinlər. Yəni danışıqlar yalnız bu kontekstdə gedə bilər ki, bu da qeyri-rəsmi sayılır. Mütəxəssis əmindir ki, Azərbaycan dövləti Qarabağ separatçılarını danışıqların rəsmi tərəfinə heç vaxt çevirməz. Çünki vaxtilə 90-cı illərdə Qarabağdakı erməni icması adı altında danışıqların tərəfi kimi onlar da iştirak edirdi.